Uşaqlarda bel çantasından düzgün istifadə edilməməsi dayaq hərəkət sistemində ciddi problemlər yaradır. Yeni tədris ilinin başlamasına sayılı günlər qalıb. Valideynlər övladları üçün bazarlıq edir, məktəb alışverişinə çıxır. Məktəb alışverişində ən önəmli məsələlərdən biri düzgün çanta seçimidir. Mütəxəssislər bildirir ki, bel çantasından yanlış istifadə bel, boyun ağrıları, onurğa əyriliyi kimi müxtəlif dayaq hərəkət sistemi problemlərinə səbəb olur. Türkiyəli mütəxəssis doktor Uranşan məktəblilərə çantaları ilə bağlı xəbərdarlıq edib və diqqət etməli olduğumuz məqamları vurğulayıb. Bel çantasının çəkisi uşağın çəkisinin 10%-dən çox olmamalıdır. Məsələn, uşağın çəkisi 40 kq-dırsa, onun istifadə etməli olduğu çantanın maksimum çəkisi 4 kq-dır. Omba nahiyəsinə qədər asılmış kürək çantaları tövsiyə olunmur.